Müharibənin başa çatdığı 4 ay müddətinə görə Qarabağa qayıdış planı ilə bağlı işlər sürətlə aparılır. Bunu Laçın sakinlərini təmsil edən millət vəkili Mahir Abbaszadə dedi. İlkin mərhələdə ərazilərin minalardan təmizlənməsi, yolların çəkilməsi, işıq və su xətlərinin bərpası, həmçinin sakinlərin siyahıya alınması prosesi davam etsə də, təhlükəsizlik məsələsi də prioritetdir. Qarabağda hüquq mühafizə orqanları artıq xidməti fəaliyyətə başlayıb. Bundan başqa monitoring mərkəzi və sülhməramlılar bölgədə təhlükəsizliyi təmin edir. Bütün bu işler yekunlaştıktan sonra ise vatandaşların merhaleli şekilde köçürülmesine başlanılacak. Ata baba yurdundan derdini düşmüş insanların öz doğma torpaqlarına qayıtışıyla bağlı olarak Ali Rəhbərin tapşırığına əsasən Zəngilan rayonunda ilkin olarak 200 aileden ibaret Ağıllı Kent layihəsinin ikincisi için start verilmiştir. Artık esas işlere başlanılmıştır. Ve aynı zamanda başka bir taraftan ise işğaldan azad olunan arazilerde, xüsusilə də rayonların baş planlarının hazırlanması, müfəssəl planın hazırlanması, topografi planının hazırlanması, bununla paralel olarak arazilerin minalardan təmizlənməsi, bu kimi işler ise artık yine start verilmiştir ve müəyyən işler de görülmüştür. Birisi bununla bağlı komissiya fəaliyyət göstərir. O, təbii ki, her hafta komissiya bununla bağlı məlumatlar verilir ve bu məsələlər qiymətləndir. Və mənə elə gəlir ki, qarşıdakı illərdə bu işlərin həyata keçirilməsi biraz da sürətləndirəcək və işğaldan azad olunan ərazilərdə həyat bərpa olunacaq. Oradan işğala məruz qalmış insanlar öz atababa yurtlarına qayıdaraq orada həyat bərpa olunacaqdır. Noyabrın 10-da imzalanmış üç tərəfli sülh bəyanatının şərtlərinə görə Dağlıq Qarabağa və ətraf rayonlara köçürülmə BMT-nin qaçqınlar üzrə Ali Komissarlığının ofisinin nəzarəti altında həyata keçiriləcək. Bu könüllü prinsipi daşısa da sakinlərin əksəriyyəti bir mənalı olaraq doğma el obalarına gedəcəklərini deyirlər. Mənim ölümüm orada olsun. Mən gedərəm, bəli, həlbət ki gedərəm. Özdə arzumuz odur bizim. Biz gedək öz yerimizdə, öz yurdumuzda. Məskunlaşaq. Mütləq, mütləq, bəli. Torpaqlar bir işğaldan azad oldu. İnşallah o günü gözləyirik. O günü gözləyirik, gedək yurdumuza. Qurban olun torpağımı. Mən torpaqdan kim at qızı? Mənim babam orada, atam orada, anam orada, bacım orada, qardaşım orada. Nəslimiz, kökümüz hamısı oradadır. Qeyd edək ki, Qarabağda salınacaq infrastruktur əhalinin sayına görə hesablandığından vətəndaşların siyahıya alınması zəruri hesab edilir.